Mən qatarın getməsinə lap az qalmış, özümü vağzala yetirdim və tənginəfəs kupeyə atıldım. Üzü pəncərəyə oturmuş sərnişinə əvvəlcə fikir vermədim. Qatar sürətini artıranda belə geri dönüb baxmadı, pəncərədən ayrılmadı. Çingiz Aytmatov da daxil olmaqla bir çox dəyərli yazıçı və şairlərin əsərlərinə qonaq olan qatarlar həm səyahət, həm də xəyallara dalmaq üçün olduqca əlverişli vasitədir. Biz hazırda Bakıda yerləşən Azərbaycan Dəmir Yolu Muzeyindəyik. Gəlin, bizi retro abu havasına qərq eləyən bu məkanla yaxından tanış olaq. Muzey çox gənc olmağına baxmayaraq, yerləşdiyi binanın bir əsrə yaxın yaşı var. Azərbaycanda ilk elektrikləşdirilmiş dəmir yolunun açılışı günündə, yəni 1926-cı il 6 iyul tarixində istifadəyə verilən köhnə Sabunçu vağzalı milli memarlıq ənənələrinə uyğun şəkildə inşa olunub və zahirən Şirvanşahlar sarayını xatırladır. Azərbaycan dəmir yolları tarixinin şahidi və əməkdarı olan bu qocaman bina bir müddət iaşa obyekti kimi fəaliyyət göstərəndən sonra bu dəfə də qapılarını muzey statusu ilə insanların üzünə açıb. Muzey iki mərtəbədən ibarətdir. Girişdə əlində çamadan, tarixi qiyafətlərlə dayanan sərnişin maketləri keçmişdən salam gətirən carçılar kimi ziyarətçiləri qarşılayır. Tam mərkəzdə yerləşən dəmir yolu maketi yan tərəfdəki kino zalından yüksələn sənətli filmin sədaları ilə birləşərək insanı nostalji dolu bir səyahətə çağırır. Bu dəvətə qulaq verib pillələrlə yuxarı qalxdıqda isə 1964-cü ilin sərnişin vaqonu ilə gözləşirik. Müxtəlif dövrlərə aid dəmir yol işçilərinin üniformaları sanki keçmiş sahiblərinin surətinə girib biletimizi yoxlayır və bizi qatara ötürür. Vaqonun içindəki xəyali ekskursiyadan sonra isə dəmir yol və qatarların tarixi inkişafına əks etdirən məlumat lövhələri, şəkil və eksponatlarla tanış oluruq. Sərgi zallarımızda 19-cu əsr, 20-ci əsrə aid müxtəlif maraqlı eksponatlar var. Onlardan biri Qafqaz dəmir yolunun xəritəsidir. Bundan əlavə siz orada avtoqoşqu elektrojezol kimi maraqlı eksponatlar da görə bilərsiniz. Qeyd edək ki, muzey, bazar və qeyri-iş günləri istisna olmaqla həftənin 6 günü saat 10-dan 6-ya dək fəaliyyət göstərir. Biletlərin qiyməti isə 10 manatdır.